Qarabağda ermənilərin nəzarətində qalan ərazi yoxdur. Bunu Ermənistan ictimaiyyətinə izah etmək lazımdır. Lakin bu o demək deyil ki, bu ərazidə yaşamaq istəyən ermənilər geri qayıda bilməz. Bu sözləri Axaraza açıqlamasında Azərbaycanın əməkdar elm xadimi Professor Kamran Rüstəmov bildirib. Professorun fikrincə, erməni ictimaiyyətinə həqiqətləri başa salmaq, şuurlarını yenidən qurmağa kömək etmək və 30 il boyunca düşmən hesab etdiyi qonşusu ilə yeni şəraitdə yaşamağa uyğunlaşdırmaq üçün böyük əmək sərf etmək lazımdır. Stat, sadəcə keçmişə dönüşün olmayacağını anlamaq zəruridir. Doğru gələcəyi qurmaq üçün bugünlə yaşamaq lazımdır. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.